Bugün Dilavər üçün də çox önəmli günlərdən biridir. O, ulu öndərimizə həsr olunmuş böyük bir müsabiqədə yazılmış inşa üzrə birinci yerə çıxıbdı. Və bugün elə Heydər Əliyev sarayında təqdimat mərasimi olacaqdı. Buradan mən həmən çıxıb ora gedəcəm. Mən o qədər həyəcanlıyam ki, o səhnədə olacaq və mən gedib indi çatdırsam, qaçacam ora gedəm. Günay orada olacaqdı. Mən Dilavərin simasında uğurlu bütün balalarımızın hamısını təbrik eləyirəm. Və qızıma da uğurlar arzulayıram.